Data oku mərkəzində gəlişdən məqsədim kompüter sahəsini gələcəkdə gitənləgən kəsbim üçün mükəmməl öyrənib oluş. Data oku mərkəzində qəbul qılınganımdan sonra ofis dəsturlaş sahəsini Word dəsturunu yakınladık və hazırda Excel dəsturunu öyrənməkdəmiz. Mən gələcəkdə buxalteriya sahəsində okuşunu rejələşdirdim və bu sahədə okuşuya qəbul qılınışımdə Örgənge əməli təcrübələrim yordam verədi. Dərs ötüş cərəyanı qulay və qızıqarlı. Bu yerdə hər bir okuçu kompüter və oku qralları bilən təminləngən. Oku mərkəzimiz zamanəvi dizaynda cihazləngən. Bu isə okuçularını özüge cəlb qılədi.